Bir yarış atı qaçarkən ayaq sümüklərinə çox yük düşür. Düşünə bilərsiniz ki, bu qədər təzyiqə məruz qalan ayaq sümükləri zəif yerindən asanlıqla qırılar. Ancaq belə olmur. Bu, atın yaradılışındakı üstün dizayndan qaynaqlanır. At hərəkət etdikcə, ağırlığının çoxu ayaqdakı 3-cü metakarpal sümüyün üzərinə düşür. Təxminən 25 cm uzunluğundakı bu sümüyün bir üzündə damarların sümüyə daxil olduğu paxla böyüklüyündə dəlik yerləşir. Bir yerdə dəlik olması ayağı zəiflədən faktor kimi görünür. Bərk cisimlərə güc tətbiq etdikdə qırılma dəliyin olduğu yerdən başlayır. Metakarpal sümük isə fiziki qanunların əksinə bu dəlikdən qırılmır. Bu sümük laboratoriyada dəfələrlə sındırılmışdı, ancaq dəlik yerləşən hissənin daim möhkəm qaldığı görülmüşdür. Çünki dəliyin ətrafındakı toxuma mikroskopik ölçüdə elə şəkildə təşkil edilib ki, dəliyə tətbiq olunan təzyiq sorularaq sümüyün hər tərəfinə yayılır. Atın ayağını qırılmaqdan qoruyan bu xüsusi dizayn təyyarə mühəndislərinin də diqqətini cəlb edib. Çünki təyyarələrin gövdəsində elektrik kabellərinin, yanacaq və hidravlik boruların keçdiyi dəlikləri möhkəmləndirmək mühüm problemdir. Bu problemi həll etməyin yollarını axtaran Dr. Andrew Rappo, bir lövhə üzərində atın sümüyündəki dəliyi təqlid edib və dəfələrlə sınaqdan keçirməsinə baxmayaraq, lövhə dəlik olan hissədən qırılmayıb. Rapov artıq təyyarə gövdələrindəki dəlikləri sümükdəki dəliklər kimi hazırlayır. Atlardakı bu mükəmməl sistem yaradılış dəlilidir. Ətrafımızda bunun kimi Rəbbimizin üstün sənətini göstərən bir çox nümunə var. Qovulmuş şeytandan Allaha sığınıram. O Allah Rəbbinizdir. Ondan başqa heç bir tanrı yoxdur. Hər şeyi yaradan O'dur. Buna görə də yalnız O'na ibadət edin. O, hər şeyə vəkildir. Ənam surəsi 102-ci ayə.